Küçələrdə sirena səsi ilə yüksək sürətlə hərəkət edən təcili yardım avtomobili adi hala çevrilib. Bu deməkdir ki, kiminsə halı pisləşib və həyatda qalmaq üçün mübarizə aparır. Həmin zaman vaxt dəqiqələr, hətta saniyələrlə ölçülür. Bir narahatçılıq hiss edəndə insanın ilk ağlına 103 təcili yardım gəlir. Çağırışımız var, yazın zəhmət olmasam. Ağ xalatı çox sevmişəm. Həmişə arzum olub ki, ağ xalat geyinim, xəstələrə yardım edeyim. Bizdə bir dənə təcili yardımda problemlər bu olur ki, bizə yol vermirlər, biraz bizi sıxışdırırlar. Ali təcili yardım etdi. Salam Elik xanım. Salam. Zəhmət olmasa aşıq aldı 10. Bakıxanı qəsəbəsi. Anamın da desən ya, damlı yansı düşür. Mümkün zətə göndərim də. Oldu, göndərəm. Göndərə bilərsiniz, brigada, yeni güləşli. Xanım, burada Omar Açılı klubunun yanında maşın adam bir, bedran maşın göndərim də. Xanım, zəhmət olsa story göndərər bizdə. Həftənin 7 günü 24 saat çağırışa yola düşən 103 təcili yardım xidməti əməkdaşlarının nə qədər çətin peşələri olduğu haqqında yəqin ki, az adam düşünür. Bu iş təkcə fiziki deyil, həm də psixoloji cəhətdən çox çətindir. Daim stres vəziyyətinə alışmalı və bu şəraitdə real tibbi yardım göstərməli, insanların həyatını xilas etməlidirlər. Hamımız başa düşürük ki, bir insanın həyatda qalmağı təcili yardım briqadasından çox asılıdır. Mərkəz ulduz dövdün vaxtın bağlı, çağırışdan azadır. Məhz burada heç bir tətil və bayram günləri olmayan xidməti, peşələri hər gün və hər gecə kiminsə həyatını xilas etmək olan insanları daha yaxından tanıyacaq. İş növbəmiz 8 radərində başlayır. İş növbəmiz dərman çantalarının və sanitar avtomobillərin təhvil təslimi ilə başlayır. Çağırışda işlətdiyimiz dərmanların əvəzinə şkafımızda ehtiyatda olan dərmanlardan sumkanı həmən təchiz edirik. Ki bu gələn çağırışa tam hazır vəziyyətdə, əlimizin altında hazır vəziyyətdə olsun. Bu oldu, hazır vəziyyətdə bunu belə saxlayırıq ki, çağırış gələndə həmən götürüb çağırışa çıxa bilək. Bu çantamız soyuq zəncir saxlamaq üçün indiki vəziyyətə uyğun olaraq, pandemiya şəraitinə görə, əgər bizim qızdırmalı xəstəmiz olsa və yaxud belə bir formada çağırışımız olsa, bunlar amma ancaq çağırışa gedən momenti qoyuruq ki, biz bunları soyuq şəraitdə, soyuq zənciri saxlamaq şərti ilə qoruya bilək. Patatürə də bax, zəhmət olmasa, tam da olur oksigen, təchiz olur oksigen tamamilə. Aparatların elektrik balansını yoxlayaq, balansı normaldır. Elektrik kardiyografımız, elektrik sorucuya bakarız. İşte,
doğru zaten. İntik balansı normaldi. Şinaları yok muydu? Oyun şinaları görüldü. Ambuk sesi. Məhullar da. 5 adet məhullumuz var. 6 adet məhullumuz var. İlk təcili tibbi yardım stansiyaları 1417-ci ildə Niderlandda yaradılıb. 1769-cu ildə oxşar stansiyalar Hamburgda, daha sonra isə Paris, London və müxtəlif ərazilərdə qurulub. 1881-ci ildə Viyana şəhərində teatrda baş verən güclü yanğın zamanı həlak olan və yaralananların sayı çox olduğundan tibbi yardım göstərilməsində problemlər yaşanıb. Beləcə, ilk dəfə Viyana'da müstəqil təcili tibbi yardım xidmətinin yaradılması qərar alınıb. Bu hadisənin xatirəsinə 2000-ci ildən etibarən hər il sentyabrın 2-ci şənbəsi Ümumdünya İlk Tibbi Yardım Günü kimi qeyd olunur. Gün ərzində demək olar ki, hal-hazırda 2500-ə qədər çağırış icra edirik. Bakı şəhəri üzrə bizim normativə uyğun olaraq 139 briqada gün ərzində xidmət göstərir. Biz çalışırıq ki, çeşidlənmə üsulu ilə çağırışları ötürək. İlk öncə təcili çağırışlar səbəbindən asılı olaraq yol nəqliyyat hadisələridir, bədbəxt hadisələrdir, qıc olmalardır, ürək tutmalarıdır. Hamilələrə biz üstünlük veririk. İlk olaraq körpə uşaqların, hamilə qadınların çağırışını çalışırıq ki, birinci ötürək. Deməli, həmin səbəbdən olmayan çağırışlar olduqda artıq təxirəsalınmaz çağırışlar icra olunur. Azərbaycanda ilk təcili yardım xidməti Nobel qardaşlarına məxsus neft buruqlarında işləyən fəhlələrə tibbi yardım göstərmək üçün yaradılıb. At arabaları və karyatalarla fəaliyyət göstərən briqadalar daha sonra bölgələrdə də işə başlayıb. Lakin həkimlərin azlığı, tibbi sanitariya xidmətinin kör-köranə təşkili və sayətin çatışmamazlığı xəstəliklərin qarşısını almağa imkan verməyib. 1918-ci ildə yaranan Azərbaycan Demokratik Respublikası bu hallara qarşı ciddi tədbirlərə başlayıb. Bölgələrə xüsusi epidemioloji həkim dəstələri göndərilib. Təcili tibbi yardım məqsədi ilə bölgələrdə həkim, felçer, tibb bacısı və sanitarlardan ibarət dəstələr yaradılıb. Beləliklə, 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində tibbi sanitariya sisteminin yaradılması, tibb kadrlarının hazırlanması, kütləvi xəstəliklərə qarşı mübarizə aparılmasında müəyyən əməli işlər görülüb. Sonralar səhiyyədə köklü islahatlar həyata keçirildikcə, tibbin aparıcı sahəsi sayılan təcili yardım xidməti də təkmilləşməyə başlayıb. Gördüyümüz kimi bizim çağrı mərkəzi 2 zaldan ibarətdir. Hal-hazırda olduğumuz bu zal çağırışların qəbul olunduğu zaldır. Burada əyləşən tibb bacıları vətəndaşla ünsiyyətdə olur və çağırışı qəbul edir. Bunların özünün funksiyaları var ki, yəni müəyyən təlimatları var ki, çağırışı necə qəbul eləmək lazımdır. Burada vacib məqamlar var. Yəni çağırış verən vətəndaşın nömrəsi avtomatik olaraq kompüterin yaddaşında qalır və bundan sonra ilk verdikləri sual ünvandır. Yəni ünvanı biliriksə artıq bir qədər bizə asandır həmin çağırışı icra etmək. Əgər yəni sakit bir çağırışdırsa, digər suallar verirlər. Xəstənin adı, familiyası, yaşı, nə olub xəstəyə, bu kimi sualları verərək çağırışı qəbul edirlər və çağırış qəbul olunduqdan sonra qeydə basdıqda həmin çağırış dərhal digər zaldakı kompüterdə öz əksini tapır. Ali təcili yardım işidir. Salam Əlik xanım. Zəhmət olmasa aşıq alır 10 Bakı xanı qəsəbəsi. Biraz tez elə qadan al. Bir də ürək zadı olur. Dəvət olmasa bir dənə göndərərcədə həkimin anamın davlinyası düşüb, yəni bilmirəm, halı pisdir. Xanım, burada Omar Açılı klubunun yanında maşın adam vurub, bir bura maşın göndərildə. Beton maşını vurub, burada yolun qırağındadır burada. Gün ərzində çağırışlarımızın sayı mövsümə uyğun olaraq demək olar ki, çox olur. Bir dispetçer hal-hazırda gün ərzində bir 400-500 vətəndaşla danışırıq.
Bunların içərisində götürülən çağırışlar da var. Sonra vətəndaşların təkrar zəng eləyərək harada qaldı, yəni həkim çatır, çatmır, belə müraciətlər də var və yaxud da belə aidi suallar da yəni onların içində daxil olur. Haradasa bir dispetçer 400-500 çağırış qəbul eləyir 12 saat müddətində. Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra ölkədə təcili tibbi yardım xidmətinin inkişafına böyük diqqət göstərilməyə başlanıb. Xüsusilə də son illər təcili tibbi yardım avtomobilləri parkı yenilənir, müasir tibbi avadanlıqlardan olan nəqliyyat vasitələri əhaliyə xidmət üçün növbəyə buraxılır. 2020-ci ildə dövlət başçısı İlham Əliyevin tapşırığı ilə İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi tərəfindən ölkəmizə yeni təcili tibbi yardım avtomobilləri gətirilib. Mercedes Sprinter 416 markalı avtomobilin bazasında Türkiyədə yığılan 24 reanimobil, 42 sadə təcili tibbi yardım avtomobili və Türkiyə istehsalı olan Ford Transit markalı 10 sadə və 24 reanimobil Gəncə Avtomobil Zavodu İstehsalat Birliyi ilə imzalanmış müqavilə əsasında satın alınıb. Biz öz təcili yardım avtomobillərimizi hətta təkər üzərində reanimasyon bir blok da adlandıra bilərik. Çünki ən ağır xəstələrin belə ilk öncə həmin vəziyyətdən çıxması üçün bizim avtomobillərdə son aparaturalar var. Eyni zamanda savadlı həkimlərimiz hansı ki vaxtaşırı təlim kursları keçirlər və öz biliklərini, bacarıqlarını artırırlar. Yəni tibb işçilərimiz də yetəri qədər savadlıdırlar. Təcili yardımda çalışan həkimin peşəsini bəlkə də bütün tibb ixtisasları arasında ən çətin və məsuliyyətli peşələrdən biri adlandırmaq olar. Çünki o təkcə nəzəriyyəni yox, həm də bir çox praktiki vərdişləri mükəmməl bilməlidir. Bəzən elə hadisələr baş verir ki, diaqnozu müəyyənləşdirmək üçün həkimin ixtiyarında yalnız bir neçə dəqiqə olur. Həkim sənətinin özü çox məsuliyyətli bir sənətdir. Təcili yardım həkimin üzərinə bu məsuliyyət daha da düşür. Çünki təcili yardım həkimi o deməkdir ki, ən təxirə salınmaz və təcili hallarda xəstələrə yardım eləməliyik, onları qospitalizasiya etməliyik və yaxud da ki, yerində yardım edib xəstələrin vəziyyətini yaxşılaşdırmağa çalışmalıyıq. Biləndə ki, sənin əlindədir xəstənin həyatı, daha da məsuliyyət artır. Ən tez halda çağırışın qəbulu ilə təcili yardım briqadasının ünvana çatması 15-20 dəqiqə arası vaxt sərf olunur. Əlbəttə, əgər burada hər hansı bir maneələr olmazsa.
Aydı çağırışda xəstənin vəziyyətindən asılı olaraq çağırış verən şəxs ünvanı unuda bilir, əsas orientiri verə bilmir və yaxud da nömrəni verə bilmir. Biz onlardan çalışırıq ki, həmən acil çağırışlarda xəstənin adı, soyadı yox, ən çox xəstəliyin səbəbini öyrənməyə çalışırıq və xəstənin yaşını. Çünki o xəstə uşaq da ola bilər, hamilə də ola bilər. Avtoqəzadırsa, avtoqəzada bir neçə nəfər varsa, vətəndaşların, xəsarət alanların sayını öyrənirik ki, biz ora neçə briqada çıxardığımızı bilək. Biz çağırış verilən zaman maksimum 2 dəqiqə ərzində stansiyadan çıxmağa çalışırıq və çıxırıq da. Və dəqiq olmayan ünvan olanda çağırışımızda çətinlik yaranır. Mərkəz çağırır. Mərkəz 6 eşidir. Çağırışımız var, yazın zəhmət olmasa. Buyurun deyin. Talon 75-58, 75-58. Vaxt 13-16, 13-47, 13-16, 13-47. Mehdiabad, Gənclər Şəhərci, bina 23. Qəbul olundu. Gün ərzində Bakı şəhəri üzrə 139 təcili yardım briqadası xidmət göstərir. Bu xidmətlərin arasında son zamanlar körpə və uşaqlarla bağlı çağırışlar da az deyil. Xüsusi, bu sahədə təkmilləşmiş briqada bəzən 12 saat ərzində 15-ə yaxın ünvanda olur. Əhalinin bir qismi olur ki, adi baş ağrısına görə, hərarətə görə, ayağım ağrıyır, belim ağrıyır, adi bir səbəbə görə təcili yardıma müraciət edir. Biz onları əlbəttə anlayışla qəbul edirik. Aliyyə, salam xanım. Salam. Xanım, sizlə bir məsləhət ala bilərəm, başlayın. Hər bir insanın orqanizmi əzizi, yaxını, ailə üzvü öz üçün əzizdir. Bir narahatçılıq hiss edəndə insanın ilk ağlına 103 təcili yardım gəlir. Amma biz də çalışırıq ki, onları başa salaq ki, yəni bunun üçün sahə həkimi var. Məsələn, adi təcili yardım briqadasını biz göndəririk adi bir baş ağrısı üçün. Halbuki digər bir tərəfdə, məsələn, o yaşadığı küçə ilə, qonşu bir küçədə bir ürək tutması ilə xəstəni 15-20 dəqiqə biz vaxtında yetişməsək, həmin şəxsi itirə bilərik. Agresiv xəstələrimiz, agresiv vətəndaşlarımız da olur. Təcili yardım. Bu nə tər yardımdır ki, bir saatdir vızı vermişik, hələ yoxdur. 2 saatdir! Rəfiqə xanım üçün deyirik. Yoldadırlar, gözləyin gəlirlər. Biz onları da nəzərə alırıq. Niyə? Onlar xəstənin yanında olur. Xəstələrin vəziyyəti ağır ola bilir. Biz psixoloji o dərsləri keçdiyimizə görə çalışırıq ki, o xəstələrlə daha sakit, daha təmkin danışaq. Onlara biraz mənəvi də dəstək olaq ki, yəni elə olur ki, onlar üçün bir saniyə, hətta bir saat kimi də görsənə bilir. Təcili yardımın gəlməyi uzun çəkirsə, biz həkimlərin laqeyd və başqalarının ağrı acılarına biganə olduqlarından şikayət edirik. İnsanları bəlkə də hər gün ölümün pəncəsindən xilas edənlər üçün ağrı və əzab adi hisslərə çevrilib deyirik. Lakin briqadanın reaksiya vermə sürəti bir çox amillərdən asılıdır. Bizim ən çətin tərəfi elə o qeyd etdiyimiz məsələdir. Bəzən elə vətəndaş olur ki, biz onu başa sala bilmirik ki, siz təcili yardıma yox, sahə həkiminə müraciət eləməlisiniz. Bu bir çətinlik. Bundan başqa
yollarda təcili yardım maşınlarının tıxacda qalması bizim işimizi biraz da yubadır, ləngidir. Həm müraciət, həm xahiş edərdik ki, sürücülərdən çalışsınlar ki, tək təcili yardıma yox, yəni xüsusi xidmətli maşınlara çalışsınlar ki, küçələrdə yol versinlər. Bir də bizim əsas çətinliklərimizdən biri bəzi ünvanların çətin tapılmasıdır. Bizdə bir dənə təcili yardımda problemlər bu olur ki, probkalarda bizə yol vermirlər, biraz bizi sıxışdırırlar. Ona görə də bizdə çağırışlarda gecikmələr yaranır. Xahişim odur ki, sürücülərdən dönə-dönə arxada təcili yardım maşını gəlirsə, bacardıqları qədər imkan yaratsınlar ki, təcili yardım maşını hərəkət edə bilsin. Çağırışa gedib vaxtında çata bilsin, xəstəyə yardım edə bilsin. Təcili çağırışlar nə ilə fərqlənir? Hərarətiniz yüksəkdir, amma təcili yardım briqadası tələsmir. Narahat olmayın, onlar mütləq gələcəklər. Çünki bu, təxirə salınmaz çağırışdır. Ona görə sizi bəlkə də yol nəqliyyat qəzası, güllə və bıçaq yaraları, xəsarətlər, zəhərlənmələr, infarkt, insult və s. bir sözlə təcili çağırışlardan, yəni həyat üçün təhlükə yaradan hadisədən sonra sıraya qoyublar. Bu zalda əyləşən tibb bacılarımız isə deməli, bu qəbul olunan çağırışları ərazi üzrə bölmədəki həkim briqadalarına ötürürlər. Artıq tibb bacılarına yəni, bu ərazilər çox yəni, tanışdır. Onlar bilirlər ki, hansı küçə, hansı ərazi, hansı bölməyə daha yaxındır. Eyni zamanda gördüyünüz kimi bizdə sanitar avtomobilləri izləmək üçün monitor da quraşdırılıb. Tibb bacıları artıq azad olmuş çağırışdan, ünvandan çıxmış sanitar avtomobilləri də izləyə bilirlər ki, hansı əraziyə daha yaxındır. Əgər həmin ərazidə çağırış varsa, dərhal həmin briqadaya ötürürlər. Çağırışlarımız təbii ki, çeşidlənir. Yəni, nisbətən yüngül olan çağırışlarımız olur, nisbətən ağır. Təbii ki, nisbətən ağır olan çağırışları biz irəli çəkirik. Yəni, hansı həkimimiz, səyyar briqadamız azaddırsa növbədə, biz o təcili çağırışı həmin briqada ötürürük. Yerdə qalan digər yəni, yüngül çağırışları növbəyən icraya veririk. Deyirlər, təcili yardım peşə deyil, daha çox misiyadır. Təsadüfi insanlar burada uzun müddət qalmır, çünki bu rahat bir şəraitdə, həkim kabinetində xəstə qəbuluna bənzəmir. Bu, yuxusuz gecələr, qarda, yağışda, fərqli-fərqli ünvanlarda bəzən heç də mehriban olmayan insanlarla ünsiyyətdir. Gün hələ bitməyib, da yəni? Bəli. Akşam saat 8-ə qədər bütün işlərimizdir. Və çox güman ki, hələ çağırışlarımız hələ davam edəcək. Günün ən çətin çağırışı, yəni indi demək olarmı, hansı ən çətin oldu? Bundan bəli. Daha çətin çağırışlarımız olur. Təşəkkürlər, biz sizə mane olmayıq çağırışı üçün. Təcili yardım həkimləri istər-istəməz fövqəladə hallara alışırlar. İtkilərə, ağrılara daha fərqli yanaşırlar. Əks halda onların özlərinin təcili yardıma ehtiyacı ola bilər. Çox vaxt kənardan soyuqqanlı görsənsələr də, daxildə hər biri qayğı keşana, ata, övladdır. Sadəcə, emosiyalar düzgün qərar qəbul etməyə mane ola bilər. Bir həkim olaraq xəstələrə arzu edərdim ki, salamlıqlarınla ciddi məşğul olsunlar. Yəni, insan həyata bir dəfə gəlir və öz həyatlarının, yaşadıkları həyatın qədrini bilsinlər. Ağır xəstəliklərdən uzaq olsunlar. Ən əsası, hamısına can sağlığı arzu edərdim. Bir də ki, arzu edərdim ki, hal-hazırda bu bütün dünyanı götürən COVID-19 bəlasından vətəndaşlarımız xilas olsun, tezliklə hamı normal həyatına qayıtsın. Uşaq briqadası olduğumuz üçün analar uşaqlarına daha çox diqqət edirsinlər. Çünki uşaqlar adətən böyüklərdən fərqli olaraq, onlar deyə bilmirlər də çox şey. Yəni, onlar gözdən tez yayınırlar. Ən vacibləri də? Ən vacibi, belə deyim, başa düşmək ki, sən insanı vəziyyətdən çıxarda bilirsən, yardım göstərə bilirsən. Yəni, bir insanın həyatını xilas ediriksə, o özü böyük bir şeydir. Bizim peşə belədir ki, hər hansı bir ağır bir vəziyyətdə olan bir şəxsin üzərinə çağırış edirlər, gedirsən,
ətrafdakılar, hətta xəstənin özü belə səndən imdad diləyir. Elə olur ki, ölümün pəncəsindən həmin xəstəni alırsan, bir anda dönür, ölümdən geri dönür. Onda artıq həkimin sevincinin həddi hüdudu olmur. Bu onun üçün ən böyük mükafat olur. Təcili yardım stansiyasında keçirdiyimiz bir gün bu peşənin nə dərəcədə məsuliyyətli olduğunu bir daha təsdiqlədi. Dəqiqələrin, hətta saniyələrin çox böyük əhəmiyyət daşıdığı peşənin sahiblərinə insan üçün ən dəyərli olan can sağlığı, açıq yol və uğur arzulayırıq. Çünki bu halda biz pasientlər də sağlam olacağıq.